Dünya mediasının bu saatı olan baş xəbərlərindən biri Amerika Birləşmiş Ştatlarının əksər ştatlarında anomal şaxtanın həyatı iflic etməsi ilə bağlıdır. Bölgədə çoğun xəbərdarlığı edilib, güclü qar və külək New York ştatının əsas magistral yolunun bağlanmasına da səbəb olub. Gördüyünüz bu kadrlar Amerika Birleşmiş Ştatlarında lentə alınıb. Birleşmiş Ştatlarda müşahidə edilən anomal şaxta yeni qitədə həyatı iflic edib. New York, Kentucky, Indiana və qonşu ştatlarda güclü şaxta bölgədə 4 nəfərin donvurmadan ölməsinə səbəb olub. Ölənlər küçədə yaşayan evsiz vətəndaşlar olub. Birləşmiş Ştatların 50 ştatının hamısında havanın temperaturunda kəskin enmə müşahidə olunur. Ən yaygın vəziyyət New Yorkda yaşanır. Sakinlər son illər ərzində New Yorkda belə qar görmədiklərini bildirirlər. Yerli sakinlər qanın fəsadlarını özləri aradan qaldırmağa çalışırlar. Ştatın Buffalo şəhərinin bəzi yerlərində yağan qarın hündürlüyü 1 metr 80 santimetr təşkil edir.